Buyurun, özü təqdim edin. Salam, mən Şirinova Afaq. 25 yaşım var, 1993 təvəllüdlüyəm. Mən problemimlə bağlı sizdən müraciət edirəm. Problemim anadan gəlmə ürək qüsurudur. Və həkim diaqnozum adı falatetradanın mürəkkəbləşmiş formasıdır. Bir dəfə əməliyyat olmağına baxmayaraq tam əməliyyatım yerinə yetirilmədi. Tam əməliyyatım olunmadı. Ona görə də təcili həkimlər əməliyyat olmalıyam. Olmağımı bildirirlər. Yəni, vəziyyətim doğrudan da çox kritikləşir. Həkimlər də mütləq aprel ayında əməliyyatımın olunmağına vacibliyini buyururlar və əməliyyatımı edəcək həkimlər Cenevrə Üniversitetindən, İsviçrə Cenevrə Üniversitetindən Bakıya gələcəklər. Və mən bu əməliyyata girmək üçün, bu əməliyyat olunması üçün 5-inə qədər tələb olunan məbləğ ödəməliyim. Mən sizdən çox xahiş edirəm, mənə kömək edəsiniz. Sizdən də üzr diləyirəm. İş adamlarına imkanlı şəxsləri tuturam. Ən əsası da Füzuli Məmmədov və Mübariz Məsumovadan xahiş edirəm. Siz həmişə özə xeyirxah əməllərinizlə diqqətli olmuşsunuz. Həmişə köməkdarlıq edirsiniz. İnanıram ki, mənə də köməkdarlıq edəcəksiniz. Sizdən çox xahiş edirəm. Mənim ayının 5-inə qədər, yəni vaxt çox qısadır, sadəcə 5-inə qədər mənim şansım var və bu şansı mənə verməyinizə sizdən çox xahiş edirəm. Sizin bu ürək qüsuru əməliyyatınıza nə qədər məbləğ istəyirlər? Əslində əməliyyatın məbləği böyükdür, amma bizim ehtiyacımız olan məbləğ 20 minə ehtiyacımız var idi. Müəyyən miqdar da yenə toplamışıq. Haradasa 12 min artıq ehtiyacımız var. Təxminən bir az toplanılıb 12 min manata ehtiyacınız var ki, bu əməliyyat başa gəlsin. Bununla bağlı hər hansı bir qurumlara, dövlət qurumlarına müraciət etmişsiniz, kimlərə? Birinci, ən başlıcası Heydər Əliyev fonduna müraciət etmişik. Onlar bizə də, yəni, Prezident Administrasiyasının tibb mərkəzinə bizə də yönləndiriblər, ərzəmizi. Oradan bizə cavab gəlib ki, biz uzaq klinik olduğu üçün sizə kömək təlif edə bilmərik. Və başqa dövlət qurumlarına da müraciət eləmişik. Və yaxud da özəl fondlara müraciət eləmişik. Bəziləri deyir ki, yaşınız böyük olduğu üçün biz sizə kömək təlif edə bilmərik. Bəziləri deyir ki, Səhiyyə Nazirliyinə müraciət edirik. Biz Səhiyyə Nazirliyinə işləyirik. Səhiyyə Nazirliyi də özəl kliniklarla işləmir. Yəni, dövlət kliniklarla işləyir. Yəni, yaşınız böyük olduğu üçün siz neçənci ildəniz? 93-cü ildə, 1990-cı. Bunlar az yaşlıları eləyirlər, dedi. Bir-iki fond var ki, özəl fondlar. Onlar deyir ki, biz ancaq 18 yaş, 16 yaş aşağı uşaqları kömək təlif edə bilərik. Bu həkimlər nə vaxt gələcək, dedi Bakı? Həkimlər ayın 15-i, 16-sı aprel Bakıda olacaqlar. Yəni, həkimlər fevral ayında gələcək, yəni iyun ayında da gələcəklər. Amma ki, əməliyyatım gecikdiyi üçün fevral ayına biz əslində olmalı idi. Əməliyyatım sadəcə maddi vəsaitimiz çatmaq üçün edə bilmədik. Ona görə deyirlər ki, aprel ayına o yana keçirmək artıq yəni, pis nəticələnə bilər deyə aprel ayının 15-i əməliyyat elətdirməliyik. Amma ki, biz o vəsaiti 5-i ödəməliyik ki, bizim Amerikadan bəzi cihaz gəlməlidir. Bir də ki, əməliyyat qabağı bəzi müayinələr, həkim qəbulunə yazılmaq bunlar olmalıdır. Hiss olunur, belə danışanda da çox təngi nəfəs olsun. Bu sizin sağlamlığınızla bağlı. Bəli, sağlamlıq. Yəqin ki, get-gedə, yəni geriyə. Yəni, get-gedə kritikləşir, hərəkətim tamamilə məhdudlaşır. Yəni, hərəkət eləyə bilmirəm demək olar ki, çox. Kanalımıza müraciət etmişsiniz, onun vasitəsilə kimlərdən kim etmək istəyirdiniz, kimlərə müraciət etmək istəyirdiniz? Yəni, kimin gücü çatırsa bu bir qısa müddətdə, yəni kimin nəyə gücü çatırsa artıq ki, bizim edə biləcəyimiz müraciətlərimiz, hər bir şeyi, əlimizdən gələn hər bir şeyi etmişik. Yəni, xüsusən də iş adamlarından və yaxud da ki, gücü çatan insanlardan, əlbəttə ki, burada Füzuli Məmmədovla Mübariz Mənsumovdan köməklik gözləyirik.